Rusiya müsəlmanları Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü bərpa etmək, tarixi torpaqlarını azad etmək uğrunda apardığı ədalətli mübarizədə ilk dəstək verənlərdən olub. Rusiyanın ali müftisi Ravil Qaynutin Moskvadakı Cümə məscidində Azərbaycanın Rusiyadakı səfiri Rəhman Mustafayevlə görüşündə belə deyib. O həmçinin əlavə edib ki, Qarabağda İslam irsinin bərpası bütün İslam dünyası tərəfindən dəstəklənir. Hətta işğal dövründə dağıdılan, viran qoyulan məscidlərin bərpasında Azərbaycana kömək etməyə hazırdılar. Своими глазами видел те мечети, которые были осквернены оккупантами. Bilirsiniz, mən işğalçılar tərəfindən təhqir olunan məscidləri öz gözlərimlə gördüm. Məscidə getdiyim zaman orada o dövrlərə aid fotolar var idi. Malqara saxlayıblar, məscidləri murdarlayıblar, dağıdıblar. Mən işğaldan azad olunandan sonra Qarabağa, Şuşaya getdim. Şuşa şəhərinin bərpa olunmuş məscidində namaz qılmaq mənim üçün xüsusi şərəf idi. Bizim milyonlarla müsəlmana müraciət etmək, əsərlərimizi birləşdirmək və toplanan vəsaiti Qarabağdakı ziyarətgahların bərpasına yönəltmək imkanımız var. Əsl dostluq təkcə sülh dövründə yox, həm də çətin dövrlərdə sınanır.